Salam dostlar, kanalımıza hoş geldiniz. Şəbnəm Tovuzlu oğlu, böyüyəndə həci olacağım. Sözbaz verilişinin növbəti qonağı Şəbnəm Tovuzlu və oğlu Əli olub. Atasının əsl adını demək istəyən Əliyə anası Şəbnəm Tovuzlu son anda mane olub. Əli ilə oğlunun ağzını bağlayan müğənni oğluna atanın adını həcidir deyib. Müğənninin oğlu böyüyəndə kim olacaqsan sualına belə cavab verib. Böyüyəndə həci olacağım.